İsrail ordusu həm müdafiə olunmağa, həm də hücum etməyə hazırdır. TASS xəbər verir ki, bunu İsrailin baş naziri Benyamin Netanyahu Təl-Əviv şəhəri ətrafındakı Tel-Ha-Shomer hərbi bazasına səfər zamanı orduya yeni çağırılanları müraciətində deyib. O bildirib ki, İsrail düşmənlərinə zərbələr endirir və özünü müdafiə etməkdə qərarlıdır. Xatırladaq ki, daha əvvəl Al Arabiya kanalı İranın və Livanın Hizbullah hərəkatının Həmas siyasi bürosunun rəhbəri İsmail Haniyənin Tehranda öldürülməsinə qarşılıq verəcəyini gözlədiyini bildirmişdi. İran İsrailə hücumu zamanı Qüds və Təl-Əvivdəki hökumət binalarını, o cümlədən baş nazir Benyamin Netanyahunun ofisini və parlamenti vurmağı planlaşdırır.